Nasledini necə gözəl bəzəyiblər, yeni illər vəziyyəsi. Xoş gördük sizləri. Xoş gördük Firuz müəllim. Deyəsən yeni kolleksiyalarımız Yəni da yeni var. kolleksiyalarımız gəlib, buyurub baxa bilərsiniz. Baxaq. Hit the floor, show me what you're working. Sequins on your skirt accentuates all of your curves and girl, Qəşəng də Gülay, qarşıdan da yeni il yaxınlaşır. Elə lap qar qızlara oxşadın. Mən də tamaşaçılarımızın ilk öncə bayramını təbrik edirəm və bütün xanımlara məsləhət bilirəm ki, X-Lady dükanına gəlsinlər. girls are tripping 'cause no other guys were looking at you, 'cause you're so damn fine. Really. Firuz müəllim, maşallah üst geyimləri yenə də bol-boldur. X-Lady'də. Bəli Ülviyə xanım, bizdə modellər hər dəfə olduğu kimi modellərimiz tez-tez gəlir. Misal üçün bax bu paltonu götürək. Bunlar İtaliyanındır. Roberto Cavalli. Çox gözəl modeldir. Əyində də çox gözəl qalır. Və mən bilirəm ki, bundan Bakı şəhərində yoxdur. Bakı şəhərində olmayan bir modeldir. Get on the floor, no need to hold back. Sexy thong, miniskirt stilettos, I'm shaking off. Tamaşaçıların Hər nəzərinə formada. çatdırım ki, əziz xanımlar, görürsünüz Nefləri. altdakı varatniki də Bəli. gözəl modeldir, şalbi deyirdilər Bəli. bu modelə. Həmçinin də bunun belindəki kəmər onu da göstərir ki, yəni bunu dəri bir sapaşkılarla, çəkmələrlə geyinə imkanı var. Wrapped around your waist and temperature be rising. B-string hypnotizing. Ain't no time for Gecəyə gəlməyə dəyər. Mütləq Həm gəlsinlər. endirimlər var. Həmçinin də yeni ilə bağlı 25-30% endirimlərimiz var. Especially when you spin around, I'm not even playing. So many things I wanna do. Əziz xanımlarımız, bu endirimlərdən istifadə eləyin. Doğrudan da gəlin yeni il qabağı özünüzə gözəl-gözəl paltarlar alın. Gözəl geyinin ki, gözəl görünəsiniz. Miniskirt stilettos, I'm shaking off. That's what you doing to me. Gülay, həm endirimlər var, həm yeni kolleksiyalar var. Necədir sənin üçün X-Lady? Yaxşı da çox gözəldir, mallar da çox qəşəngdir, çox xoşuma gəldi. Tövsiyə edirəm ki, gəlsin bütün xanımlar. We're waiting, let's dance on the floor as I pull you close in. Hands all up my back with my arms wrapped around your waist and Bura bizim mağazimizin 3-cü mərtəbəsidir. Bu mərtəbə aşağı mərtəbələrdən fərqli olaraq üst geyimləri deyil, artıq kostyumlar, platelər, koftalar, yubkalar, şalvarlar, köynəklər, hər bir şey artıq bu mərtəbədə cəmləşir. I'm not even playing. So many things I wanna do. You made me wanna go home with you. İdman stilində bir kostyumdur. Xanımlar modeli var. istəyirəm ki, yaxşı-yaxşı baxsınlar. Görün necə gözəldir. Doğrudan çox fərqlidir. Sexy thong, miniskirt stilettos, I'm shaking off. That's what you Gülay, bax isti, həm də ki, baxın ay xanımlar, hər rəngdə var. Bunlar bizim yeni kolleksiyamızdır. Mən tez-tez X-Lady'yə gələn bir xanım kimi hər dəfə X-Lady'yə gələndə təəccüblənirəm. Təəccüblənirsiniz, Tam fərqli bəli. bir modellər Tam fərqli görürəm. modellərlə rastlaşırsınız. Sexy thong, miniskirt stilettos, I'm shaking off. That's what you doing to me, girl. I can hold back. My hot stuff is all that I need, so while we're waiting, let's dance. Kostyumlarımız hamısı kataloqla gələn bir modellərdir. Xlady.az saytına girib bu modellərlə maraqlanıb və sifariş edə bilərlər. Hə, həm də ki orada bizim sujetlər də var. Bəli, bizim- sujetlərə də baxa Bəli. bilərlər. 55 460 10 50. Və ən əsası da internet adresimiz xlady.az. Xanımlarımız gəlsinlər, gözəl fasonlarını alsınlar. Çünki mənim çox xoşuma gəldi. Waiting, let's dance.